Ya Allahın adı. Ambala, nətəsən? Yaxşısan? Nahid bala, can, nətəsən? Yaxşısız? Maşallah, Allah sağ eləsin. Valideynlərinizə can sağlığı versin. İkiniz də sənətkar balasısınız. Ağsaqqal, xoş gəlibsiniz. Nətə, yaxşısız? Ya Allahın adı. Söz sizdə. Sağ ol, sağ ol. Amin bala, sağ ol.
Can, Nahid Bala, öpürəm sizi. Sağ olun. Əla, gözəl. Xallar bir-birinə bənzərliyi yox, hamısı yerində. Aqsaqqal, bir dinləyici kimi. Allah canına sağlıq versin. Maşallah, yaxşı. İrəliləyiş var. Var, əlbəttə ki. Olmalıdır da, olmalıdır. Qaqaş, xoş gəlirsən, olur bana. Gördün? Sən bunları TikTokda, Instagramda görürdün də. Amma indi canlı var bunlar. Amin bala, Nahid bala. Sağ olun uşaqlar, gözəl ifadədir. Eldəniz müəllimi yaşayış yeri, Gəncə şəhəri, iş yerimizdə, Yolçular, Mədəniyyət Sarayının qapısı xalqın mallarının üzünə açıqdır. Biz hazırıq, qəbul eləyək. Nəyi bildiriksə də? Tamam. Onda bir dənə şütmə qazağı götür. Solu tırmal edin. 104. Süper. Əla. Eli bala məktəbi gəndə bax budur. Görülən işlər də hamısı bax budur. Allah hamıya can sağlığı versin. Bu yaşda varsa da çıxsın görək, Allah bol eləsin, Allah milyon dənə eləsin, amma bugünkü günü bu yaşda mən görmürəm. Babıdır, babı, hamısı bəlizə-bəlizə körpə uşaqlardır. Bunların əlində sümük yoxdur, hamısı qığırdaqdadır. Öpürəm sizlər uşaqlar, gözəl ifadədir, çox sağ olun. Eli bala məktəbini yaşadan gözəl tələbələr. Nahid bala, amin bala, öpürəm. Allah sizin valideynlərinizə can sağlığı versin. Amin, amin, amin. Sənət yolunuz ışıqlı, nurlu, ruzulu, bərəkətli olsun. Amin. Tərabətli olsun. Amin. Xatadan, baladan, mərdimazardan, namərddən uzaq olasınız. Amin, amin, amin. Öpürəm uşaqlar.